Bugün deputat toxunulmazlığı əlindən alınan və saxlanılan Eldəniz Səlimovun fiziki təzyiq göstərib xəsarət yetirdiyi Xaçmaz rayon polis şöbəsinin əməkdaşı Zaur Mirzəyev hazırda hospitalda müalicəsini davam etdirir. Bu barədə məlumat Baş Prokurorluğun mətbuat xidmətindən verilib. Qeyd edək ki, iyulun 28-dən 29-una keçən gecə saat gecə 1 radələrində Xaçmazın Starry Dvor restoranında deputat Eldəniz Səlimov qanunun icrasını tələb edən polis əməkdaşı Mirzəyevi döyərək ona xəsarət yetirib. Fakt üzrə Baş Prokurorluqda Cinayət Məcəlləsinin 309.2-ci maddəsi ilə cinayət işi açılıb. Bugün deputat toxunulmazlığı ləğv edilən Səlimov saxlanılıb. Onun barəsində həbs qəti imkan tədbirinin seçiləcəyi gözlənilir.